biz sizinlə qaramaqdır. Qərimaz Əzəbcan, Cənab Əzəbcan, tariximizin bir çox çətirlərin keçdik, bir çox hadisələr keçdi və birinci Qançan Rus müqaviləsi 1806-13-cü illər və nəticədə Qürsən su müqaviləsinin bağlanması keçdi. Azərbaycan iki yerə parçalanmasını keçdi. Cənubi Azərbaycan, şimalı Azərbaycan və bu Gürcüstan müqaviləsindən bəxtər vağçısıdır, böyük şairimizin həsr etdiyi Gürcüstan poemasıdır. Çox sağ olun ki, siz oxudunuz. Əzbərləyədiniz də, daha doğrusu, hamınız axıra qədər elmiş bəzdinin hamısının. Bu poema həsr olunubdur 1907-11-ci ildə Cənubi Azərbaycanın milli azadlıq hərəkatının lideri olmuş şettab, bizim böyük şəkərdəniz Şettab Xan'a, biz də 2021-ci ildə Şeyx Məhəmməd Xiyabanı hərəkatına Biz də 1945-46-cı illərdə cənab Azərbaycanında müstəqil dövlət qurmuş Şəhid Cəfər Pişəvərin xatirəsinə həsr olunmuşdur. İndi biz onu sizinlə birlikdə bir daha daha real çıxışlı bir videosunu da çəkək. Necə o da ümid. Buyur. İpə yaylığıyla o ast-astə silib iynəyini gözünə taxdı. Əlidə yavaşca masanın üstə Bir mühürə baxdı, bir qola baxdı. Kağızı həvəslə o da qolatdı. Dodağı altından gülümsəyərək bir gəlem əslinə hicran yaratdı. Bir xalqı yarıya böldü qılınsək. Öz səvrü ucu ilə bu lələk gəlem dəlvisnəsini Azərbaycanın başını qaldırdı. Ancaq dəm-bədən kəstilər səsinə Azərbaycanın o gündür kağıza qol çəkən zaman qöyüdür ürəklərin hicran səsinə o güldü haqq üçün daim çarpışan bir xalqın tarixi fəcizəsinə əyləşim kənarda topsaqqamağa hərdən mütərcimə suallar verir çevrilir caq sola baxır caq sağa başını yellədib təsbəh çevirir qoyulan şərtlərə razı oldu deyə tərəflər qol çəkdi müqaviləyə tərəflər kim idi hər ikisi yad Yadlarm edəcək bu xalq ayındad. Qoy qalxsın ay ağa, ruhu pombinsin. Babəkin qılıncı parlasın yenə. Onlar sözünü desin. Bu müqabiləyə. Zənciri kim vurdu ki, şişir biləylər? Hanı bu öylərin mərd oğulları. Açın bəraləri, açın yolları. Bəs hanı bu əsrinin öz köroğlu su? Qalın çoraunsuz, söz çoraunsuz. Kim davam edir bundan sonra onu? Gəl. Nihad gəl. Ha, çox sağ ol. Babaların şanı şərəsi əlbətt bizə amanətdir. Böyük amanət. Yoxmu qanınızda xalqın qeyrəti? Belə saxlayalar bu səmanəti. Qoğıldırım çaxsın, titrəsin cəhan. Ürəklər. Ürəklər qəzəbdən coxsun, partlasın. Ha, Doyum haq yolunda qılınç qaldıran, iki də babaların qurt çatlasın. Qoya isin başını vüqarlı dağlar, e, matəmə başladı böyük bir ilin, mərsiyə söyləsin axar bulaqlar. Ağullar çağırsın bu gün qız gəlin. Tərəflər sacibdir, qəzəblidir. Məhvolan qoy olsun, onlara nə var? İmzalar atılır bir-bir elə biz Sevgi məşquna qol çəkənlar. Atı bincasını hər kəs varağa əyləşir sakitcə kiçib yerinə. Ey nəhli cənabla, həst deyə görə qalxıb əl də verir bir-birinə. Onların birləşən bu əlləri ilə ayrılır iki yerə, birin bir vətən bir axıdıb gözündən yaş gədirir. Bu dəhşətli hal nə deyir vətən? Bir deyilmədi. Durun, ağalar, axı bu ölkənin öz sahibi var. Siz nə yazırsınız bayaqdan bəri? Hanı bu illərin, hanı bu yurdun öz sahibləri? Bəs sonra ki, yenə yaxşı. De, bəs sən həqiqət. Bəs sən həqiqət, bəs han qanın vahidə çəni çaxla görək görək bu hicrana bu musibətə onlara sözünə qərası nədir bu xalq əzəl gündən düşüb zillətə yoxsa öz yurdunda yoxsa öz doğma yurdu yoxsa kölədir necə ayırdınız dırnağı ətdən ürəyi bədəndən canı cəsətdən ax ah, kim vermiş bu haqqı sizə sizi kim çağırmış vətənimizə Göydə güruldanış, qeydlər o gün, səlləri, düzləri buludlar almış. Bu göy güruldusu, o babakin ruhuymuş, hənzürük təryaq qoparır. Gülistan kəndinin gül çiçəkləri bir gün içində soldu, saraldı. Gülistan bağlandı o gündən bəri. Bu kəndin alınında bir ləkə qaldı. Sənə sim gəl, sən gələ bilərsən, gəl, ölkəyə gəl. gəl. O ölkəyə soldu yanıq tərəmin tellər iniblədi yandı nə yandı aşığın sazında daha bir həzzin daha bir yanıqlı pərdə yarandı həmin gün ölkəni apardı sel su tutuldu çöhrəsi günün ayında qoca navatinin eşki arzusu o gün batmadı mı arpa çayında ağlayıb ağlayıb dağlardan əsən küləklər bu məhşum xəbəri aləmə yaydı sanki dilə gəldiyi günlər çiçəklər Quş şa golgoyan qollar sınaydı. Arazın suları qəzəzli daşqın, şirin nəğmələri ağdır, haraydır. Vətən quşu bənzər qanadlarını biri qut aydırsa, biri ot aydır. Quş iki qanadla uçar yüksələr. Mən necə istəyim tək qanadımla? Ürəklər bu dərtdən tüyyana gələr, axıb gözümüzdən yaş qalmadanma. Cənadlar bir aldıq düşündünüzmü? Verdiyiniz hökmün ağırlığını, bu hökmün dəhşəti 50 min yüzmü? Biz necə götürək bu göz dağını? Başı kəsdəndən bu məmur elin. Qalbin ağrısını hiss etdinizmi? Qoca Fizoliyin icid babasının əsrar səsini eşitdinizmi? Tərəflər bir damcı mürekkəblə siz düşünün nələrə qol çəkmisiniz. Bir damcı mürekkəb bir vətəndaşı qanına bulayıb içiyə böldü. Bir damcı mürekkəb olub göz yaşı illərlə gözlərdən axdı, töküldü. E, Minləcə qurdlar şərəfimizə Vəli sahibimiz yenə bir dedil. Lap yaxşı eləyik, doğuran bizə. Biri varan dedi, biri xər dedi. Bizi həm yeddilər, həm də mindilər, amma arxamızda giləyləndilər. Hökmə gör nə qədər böyükmüş anın. Möhür də basdılar varağa təkrar. Yox, varağa deyil, Azərbaycanın köksünə dan boydan da basdılar. Salam. İndi kim gəlir? Gəl deyə bilirsən, gəl. Haidən gəl. Buyur. imzalın nəfirlü ey cansız varaq nə qədər böyükmüş güvvətin gücün əsirlər boyunca vuruşduq ancaq sarsıda bilmədi hökmünü bircür ey çavız parçası əvvəl heç içən yazılıb qollanıb yoxdan var oldu böyük bir millətin başını kəsən əlini bağlayan hökməndər oldun bir eli ikiyə paraladın fən özün kağız ikən paralanmadın Gəlbinə yazılan qalb atəşindən niyə alışmadın? Niyə yanmadın? Ara sərhəd oldu, əsti küləklər, sular yatağında qalxdı, köpürdü. Üstü dama dama taxta dirəklər, çayın kənarında səf çəkib durdu. Sular, sular sizdən təmiz nə var dünyada? Ləçədən xalidir axı qəlbiniz. Bağdınız alışıb niyə yanmadı? Bu çirkin əmələqolqoyandasız. Ey yar, səpirsən göz yaşı sən də. Keçdikcə üstündən çülün, çəmənin. Səni arzulara səd eliyəndə niyə qurmadın sularını sənin? Durmuşam arazın bu tayında mən, can qardaş deyirəm, o da can deyir. Ey zaman sorğuma cavab ver, nədən? Səsim yetən yerə əlim yetməyir. Qarışıb gözümdə, qarışıb aləm, dərtdərdi dovrayır, qəm-qəmndən keçir. Arazın üstündən keçə bilmirəm. Araz dərdim olub sinəmdən keçir. Sonra kim davam eləyəcək? Kim davam eləyəcək? Dəmir çəpərləri kim baş gedəcək? Gəl görüm. Də. Buyur. Hə, buran gəl. Dəmir çəpərləri eşqim, diləyim, tarixim əlimə üstə qoydular. Yar yar bölündüy canım, ürəyim yar yar bölündüy arazda sular. Taxta dirəkləri qoydular ax ax. Gəlib Şehriyər yaralı misralarından körpü salmadım arazın üstə. Ürəkdən ürəyə körpü, bir dayam. Qalbimiz dinirsə bir sazın üstə. Şehriyər yaralı misralarından körpü salmadım arazın üstə. E, Otayq bu taydan otoya axışdı sel tək. Gözə görüm nəyə körü deyirlər. Bu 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 selin önünə tağ, nə, nə dirək kəsə bilməmişdir yüz ildən bəri. Ha, hə, tutardın. İndi gəl görək bəxtiyar. Davam edə görək. Ağalar bilmədi, birdir bu torpaq. Təbriz də, Bakı da Azərbaycandır. Bir ilin, ruhunu, dilini ancaq kağızlar üstündə bölmək asandır. Ölkə kağız üstündə böl gecə gündüz. Torpağın üstünə dirəklər də döz. Gücünü, əzmini tök də meydana. Qoşundan, silahdan, səcdən yanar. Qorbağını çiyə bölərsən ancaq çətindir. Çətindir bədəni candan ayırmaq. Ayırmaq kimsəyə gəlməsin asan. Bir xalqın bir olan dərdsərini bu taydan o taya Mustafa Pəyan oxuyur vahidin şeirlərini. Dolandı zamanə döndü qəriyinə şairlər o töptdü yenə dilindən. Vurğunun həsrət nəğmlərinə Şəhriyar səs verdi Təbriz elindən. Heydər baba, güllər qara dumandır. Güllərimiz bir-birindən yamandır. Bir-birindən ayrılmayın, amandır. Yaxşılığı əlimizdən aldılar, yaxşı bizi yaman üçün saldılar. Bir uçaydım quçurduna yeli ilə, quvuşaydım dağdan aşan sel ilə, ağlaşaydım uzaq düşən el ilə. Bir-birə idi ayrılığın kim saldı? Ölçənizdə kim qırdırdı? Hə, çox sağ ol. Əla. Əla. Əldəcədən mən birə başa düşürəm ki, bu Gürcüstan poyaması nədir? Bizim e, tariximiz, ziyalığımızla salmaqümlədir. Bizim həm də vətən ruhu, sevdisi, canı Azərbaycan. Bizim inşallah gün oyunlar ki, biz Gürcüstan sülh müqaviləsi dediyimiz o qadınlıq sülh müqaviləni bir də Mənçə müqaviləsini neyədir? Arxivə göndərələr. Və nə olar? Bütün Azərbaycan, Cənub, Şimal Azərbaycan, Vahid Azərbaycan birləşə. Onun qurucuları kim olacaq? Değil mi? Değil. Biz. Evet, evet. Onun kızları kim olacak? Evet. Bizler. Bizler. Sizler olacaksınız. Allah korusun. Büyük Azerbaycan'ın ve Büyük Turan'ın kurucusu olacaksınız. Sağ olun. Sağ olun. Aferin. <laughs>